Abşeron sakini qətlə yetirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə 9 iyul saat 23 radələrində Abşeron rayonu Qob qəsəbəsində Ülfət Höcətovun yaşadığı evdə yanğın baş verib. Nəticədə 100 kvadrat metr sahədə yanar konstruksiyalar və oradakı əşyalar yanıb. Yanğın söndürüldükdən sonra Höcətovun yanmış meydi tapılıb. Araşdırmalarla Ülfət Höcətovun bıçaqla qətlə yetirilməsi müəyyən edilib. Faktla əlaqədar Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Abşeron rayon polis idarəsi tərəfindən əməliyyat, axtarış tədbirləri aparılır.